Birleşmiş Ştatlar Ukraynaya qoşun göndərməyəcək. Bu barədə Ağ Evin Milli Təhlükəsizlik Şurasının nümayəndəsi Adrian Watson söyləyib. Onun sözlərinə görə Biden Birleşmiş Ştatların Ukraynaya döyüşmək üçün qoşun göndərməyəcəyini açıq şəkildə deyib. Qeyd edək ki, daha öncə Fransa prezidenti Emmanuel Macron Ukraynaya qoşunların göndərilməsinin mümkünlüyünü bildirib. Bu arada Fransanın müdafiə naziri Sebastian Lecornu isə deyib ki, prezident Emmanuel Macron Ukraynaya döyüşmək üçün qoşun göndərməkdən danışmayıb. Onun sözlərinə görə bu Rusiyaya qarşı müharibə aparmaq üçün qoşun göndərmək deyil. Nazir bildirib ki, fevralın 26-sında Parisdə keçirilən konferans zamanı Avropa liderləri Ukraynaya yardımı artırmaq üçün müxtəlif ideyalar təklif ediblər. O cümlədən Ukraynada minaların təmizləmə yardımının genişləndirilməsi və Ukrayna qoşunları üçün təlimlərin artırılması. Onun sözlərinə görə bu cür tədbirlərlə bağlı konsensus əldə olunmayıb.